Vətən müharibəsində iştirak etmiş igidlərimiz. Daxili qoşunların şəxsi heyəti müharibənin bitməsinə baxmayaraq daim təlimlərini davam etdirir. Onların əsas vəzifələrindən biri də bir qrup silahlı cinayətkarların tutulması və onun zərərləşdirilməsidir. Hər zaman igidlərimizin hazırlığını sizlərə göstərməyə çalışırıq. Bu dəfə şərti olaraq bir qrup silahlı cinayətkarların tutulmasını izləyəcəksiniz. Çəkiliş zamanı daxili qoşunların nə qədər təlimli olduğunun bir daha şahid olduq. İstərdik ki, bu igidləri siz də yaxından tanıyasınız.
Eller boylarına! Kaptı bir el var! Komanda TV heyəti bu dəfə Müdafiə Nazirliyinin en sayılı hərbistəsinin qonaq oldu. Torpaqlarımızın düşməndən azad edilməsində böyük rolu olan və hal-hazırda xidmətdə olan igidləri sizlərə ATV kanalı olaraq çəkib göstərməyi özümüzə borc bilirik. Biz daim igidlərimizi gələcək nəslə tanıtmaq üçün çəkilişlərimizi davam etdirir və bu igidlərimizi xalqa yaxından təqdim edirik.
Asan Könüllər Təşkilatının dəstəyi ilə Əskərə Məktub layihəsi çərçivəsində komandativ olaraq igidlərimizə yazılan məktubları öz ünvanına çatdırdıq. Salam əskər. Əvvəla sənə çox sağ olumu bildirirəm ki, hər zaman əlində silah, vətən keşiyində durursan. İllərlə yaşadığın eldən, ailəndən, yaxınlarından uzaqlaşıb, yağış, qar, boran olduğunu bildiyin halda vətənin hər hansı bir bölgəsində hərbi xidmətdə olub vətən olan borcunu ödəyirsən. Halal olsun sizlərə. Bizlər sizin kimi igidlərimizlə vətən oğullarını unutmuruq, unutmarıq da. Dualarımız sizinlədir. Allah sizləri qorusun. Allah sizlərin köməyi olsun. 30 illik həsrətə igidcəsinə, qorxmadan, qəhrəmancasına vuruşaraq son qoydunuz. İşğal olunmuş torpaqlarımızı geri qaytardınız. İnşallah sağ-salamat geri qaydarsınız. Allah amanında, Azərbaycan əsgəri. Olduğumuz hərbi hissədə Çevik Hərəkət Briqadasının heyəti intensiv olaraq döyüş hazırlığı məşqlərini davam etdirir. Hərbi qulluqçular çöl şəraitində 8 mərhələdən ibarət çətin keçilən kəşfiyyat zolağını keçmək təlimini icra etdi. Manga, döyüşə! Gözəl anam, döyüşümə, savaşıma xoş gəlmisən. Diz çökərək bayrağımın qarşısında baş əymisən. Sən ki məni böyütmüsən, yetişdirib ər etmisən. Geri dönsəm, bir sevinsən. Şəhid olsam, min sevinsən. Mürmür, ruhun çalınsın, hələn! Mürmür, ruhun çalınsın, babanla! Komandativ olaraq hər zaman bizim qürur yerimiz olan şəhidlərimizi unutmuruq. Vətən uğrunda canından keçmiş şəhidlərimiz daim bizimlədir. Biz onların hesabına bugün qalib xalq kimi dünyaya özümüzü tanıtmışıq. Verilişimizə baxan şəhid analarının qarşısında baş əyirik, qazilərimizə isə Allahdan şəfa diləyirik. Şəhidlər ölməz, vətən bölünməz. Şuar ilə qaçaraq baş! Şəhidlər ölməz! Ekrana yaxın əyləşin. Əskərlərimizin sizə salamı var. Mən Nəbi Zülqarbaç şəhəri. Buradan şəhid analarına, qazi qardaşlarıma və ailə üzvlərimə salam deyirəm.
Azərbaycan Respublikasına xidmət edirəm. Mən Qarayev Arzuman Şəmkir rayonu. Buradan şəhid ailələrinə, qazi qardaşlarıma və ailə üzvlərimə salam göndərirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Mən Mirzəli Əmvəli qazi rayonundan. Buradan şəhid ailələrinə, qazi qardaşlarımıza və ailə üzvlərimə salam göndərirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Mən İsmail Öfəqan Cəllabad rayonu. Buradan şəhid ailələrinə, qazi qardaşlarımıza və ailə üzvlərimə salam göndərirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Mən Qasım Ovayaz, Ağdaş rayonu. Buradan şəhid ailələrinə, qazi qardaşlarımıza və ailə üzvlərimə salam yollayıram. Azərbaycan Respublikasına xidmət edirəm. Mən Quliyev Fərhad, Gəncə şəhəri. Buradan şəhid ailələrinə, qazi qardaşlarıma, dostlarıma və ailə üzvlərimə salam göndərirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Mən Nəbi Əmətik Gədəbəy rayonu. Buradan şəhid ailələrinə, qazi qardaşlarıma, ailə üzvlərimə və dostlarıma salam göndərirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Sıra gəldi çatdı verilişimizin ən təsirli məqamına. Hər dəfə olduğu kimi, bu dəfə də bir əsgər öz ailəsinə qovuşdurmaq missiyası bizim öhdəmizə düşür. Nizam intizamlı xidmətinə görə hərbi hissə komandiri tərəfindən ezamiyyətə göndərilən əsgərimizi yaşadığı ünvana çatdırmaq üçün yola düşürük. Bilirsiniz ki, sonda bizim ana sürprizi rubrikamız var və əsgərimizi gətirmişik yaşadığı ünvana. Amma hələ əsgərimizi çıxartmırıq, anasına sürpriz edəcəyik. Deyəcəyik ki, əsgərin məktubunu gətirmişik və birazdan əsgərimiz gələcək və anasına sürpriz edəcəyik. Gedək, görək harada yaşayır. Necəsiz? Bizim əsgər rubrikamız var, məktubunu çatdırırıq. Xoş gördük. Necəsiz? Xoş gəldin. Xoş gəldin. Görüşək. Necəsiz? Xeyir işlərə gələk. Biz ATV kanalındanıq. Xoş gördük. Xoş gördük sizləri. Bizim rubrikamız var. Yaxşı xidmət edən əskərin evinə, anasına məktub çatdırırıq. Əskərimizin anası evdə? Hə, olar. Ondan da danışaq. Əsgərimizin anasısınız, məktubunu gətirmişik sizə, yaxşı xidmət edir, getdik biz onun xidmət yerini çəkdik. Gəlin, yaxınlaşın anam. Çox yaxşı da xidmət aparır. Anam, özünüz oxuyursunuz. Fəxr edirik ki, bax, belə əsgərlər var bizim, sizin oğullar kimi. Bizim də borcumuz onların, yəni,
çekip göstermek, tanıtmaktı halka. Gözləyirdiniz ümumiyyətlə? Xeyr, gözləmirdik. Vallahi gözləmirdik. Sürprizimiz, xoşunuza gəldi sürprizimiz. Çox yaxşı, Allah razı olsun. Çox sağ olun. Biz də sizlə fəxr eləyirik ki, belə övlad yetişdirmisiniz və sizin övladınız yaxşı xidmət elədiyinə görə hərbi hissə komandiri tərəfindən 10 günlük evə məzuniyyətə buraxıldı və bu onun məzuniyyət çağırıldı. Sizə təqdim edirəm atasına. Hə, inşallah sağ-salamat. Biz də fəxr eləyirik ki, Azərbaycanın belə mərd oğulları var və biz də komanda heyəti olaraq hər dəfə sonda əskəri öz anasına qovuşdururuq. Bu da bizim bir rubrikamızdır. Çox sağ olun. Çox sağ olun. Allah razı olsun. Bundan gözəl sürpriz. Çox sağ olun Ramil müəllim. Sizə və kollektivinizə minnətdarlığımı bildirirəm. Allah razı olsun. Bu sevinç bizə həqiqətən çox sevindirir. Bilmirəm sizlərimi necə ifadə edeyim. Minnətdaram sizə. Allah sizə razı olsun. Sağ olun. Sağ olun. Çox sağ olun. Öndə ATV kanalının rəhbərliyinə sizə çox təşəkkür edirəm. Allah razı olsun sizdən. Biz ki sizi sevindirdiniz, sağ olun. Siz də çox sağ olun. Qarşınızda baş əyirik. Var olun.
Komandativ olarak bir əskəri də öz anasına qovuşdurduq. Bütün əskərlərə öz anasına qovuşmaq arzusu ilə hələlik. Sən buyurdun qürur yeri, sən vətənin qüvvətisən. Əldə silah, keşidəsən, sən vətənin gərəyisən. Dağa qədər vətin sən igid əskər. Al silahı qalx ayağa, qalx igid əskər. Bəlbələ sal düşmənə, sən sənə əskər. And içərək bayrağı qaldır səmalara. Zərbə vural düşmənə gülsün vətən əskər. Al silahı qalx ayağa, qalx igid əskər. Bəlbələ sal düşmənə, sən sənə əskər. And içərək bayrağı qaldır səmalara. Zərbə vural düşmənə gülsün vətən əskər. Hansılahı qalx ayağa, qalx igid əskər. Bəlbələ sal düşmənə, sən sənə əskər. And içərək bayrağı qaldır səmalara. Zərbə vural düşmənə gülsün vətən əskər.